Hal-hazırda Qaraqarayev prospektində yerləşən 8-ci kilometrin bazarının yaxınlığındayıq. Gördüyünüz kimi burada hansısa bir iş adamı yaşıllıqları məhv edərək özünə dükan və obyekt sahəsi tikmək istəyir. Bu yaşıllıqların qırılıb yerində obyekt tikilməyinə bir vətəndaş kimi münasibətiniz necədir? Mənim qardaş, yəni mənim münasibətim çox pisdir. Çünki ağaclar təbiətin, necə deyərlər, təmiz hava üçün ağaclar bizə lazımdır. Onu da qırmaq məncə lazım deyil. Mən pis baxıram buna.